Space TV-nin Sadə həqiqətlər verlişinin bu dəfəki buraxılışının qonağı Nazirlər Kabinetinin yanında Operativ qərargahın üzvü baş infeksionist Cəlal İsayev olub. Bir qaz xəbər verir ki, İsayev karantindən necə çıxmaqla bağlı sualı da cavablandırıb. O deyib ki, karantin rejimindən birdən çıxmaq mümkün deyil. O, həmçinin məktəblərin, bağçaların nə zaman açılacağına, restoran və şaldaq evlərinin nə zaman işləyəcəyinə aydınlıq gətirib. Xatırladaq ki, sadə həqiqətlər verilişi aprelin 24-də saat 22:00-da olacaq.